Esselamu aleyk ya Eba Abdillahil Hüseyin ve alel ervahin neti hellet lifinaik. Ağzın sana salam olsun ve salam olsun o ruhlara ki özlerini feda ediblər, həll ediblər səni yolunda. İmam Hüseyin ağa axırıncı dəfə gəldi, qayıtdı xeymələrə. İstədi ki, ailəsi ilə vidalaşsın, sonra geçsin meydana. Gəldi, səslədi. Əssalamu aleykunnə ya Zeynəb. Ya Ümmə Gülsüm, ya Sükeynə, ya Rüqəyyə. Bu salamın mənası var idi. Hamı başa düşdü ki, İmam Hüseyin əleyhissalam vidalaşmağa gəlib xeymələrə. Hamı gəldi, xeymələrdən çıxdı. İmam Hüseyin ağanın başına yığışdılar. Hərə bir söz deyirdi, hərə bir cür yalvarırdı. Deyirlər, hərəni bir cür sakitləşdirdi, apardı, göndərdi xeymələrə. Tək xanım Zeynəb qaldı və İmam Hüseyin ağa qaldı. Ondan sonra deyir, əlin qoydu xanım Zeynəbin sinəsinə İmam Hüseyin ağa. Vurdu, səbrən, səbrən, ya bintəl mürtəza. Ay Əli qızı, ay bacı Zeynəb, sən gərək aram olasan məndən sonra, sən gərək sakit olasan, sən gərək səbirli olasan, məndən sonra bütün yük sənin öhdəvə düşəcək Zeynəbcan. Deyir, ayrıldı bacısından, mindi atına istədi meydana tərəf geçsin. Gördü ki, arxadan xanım Zeynəb çağırır, məhlən, məhla, yəbnə Zəhra, ay Zəhra balası, ay Hüseyn. Qayıt gəl, sənə sözüm var mənim. Dedi, nədir bacı, nə sözüm var idi? Dedi, Hüseyin xeymənin kənarından bayaq Rüqəyyə baxırdı. Səkinə baxırdı. Anam Zəhranın vəsiyyətini əməl eləyə bilmədim. Dedi, bacı, anam nə vəsiyyət eləyib? Dedi, anam dünyadan gedəndə mənə vəsiyyət eləmişdi ki, axırıncı dəfə Hüseyindən ayrılanda Hüseynin hulqumundan öpərsən mənim əvəzimdən. İmam deyirlər, gəldi meydana. Bir sağa baxdı, bir sola baxdı. Da gördü, heç kəs qalmayıb. Səslədi, bir nəfər var Peyğəmbər hərəmlərini müdafiə eləsin. Ondan sonra səslədi, Müslüm hardasan? Oğul Əli Əkbərim hardasan? Qardaş Əbəl Fəz hardasan? Gördü daha heç kəs qalmayıb. Deyir elə o halda dayanmışdı ki, bir daş atdılar gəldi o mübarək alnından dəydi imamın. İstədi alnının qanını silsin Əli ilə. Hər mələ məlun o üç köbəli oxu atdı. Gəldi imamın düz sinəsindən, ürəyindən sancıldı. Deyir, atın üstündə nə qədər istədi ki, oxu çıxartsın, gördü, çıxarda bilmir. Tutdu belindən, o oxu çıxartdı. Ondan sonra deyirlər, taqətdən düşdü, özünü atın üstündə saxlaya bilmədi, yıxıldı yerə. Yerə yıxılandan sonra deyir o, qana bulaşmış üzün qoydu torpağın üstünə, buyurdu, rezəm bi qəzaik, təsliməm bi əmrik, ilahi, Hüseyin, hər nə sən razı olsan, ona razıdır. Deyir, İmam Hüseyin ağa yıxıldı yerə, bütün hamısı gəldilər, dövrəyə aldılar İmam Hüseyin ağanı, amma o məlunlar cürət eləyə bilmirdilər imama, yaxınlaşsınlar. O məlunlardan biri dedi ki, İstəyirsiniz bilmək ki, Hüseyin ölüb ya ölməyib. Mən yolum bilirəm, hücum eləyim xeymələrə tərəf. Onda gördülər ki, İmam Hüseyin ağa sürünə sürünə istəyir xeyməyə tərəf geçsin. Dedi, əgər dininiz yoxdursa, heç olmasa dünyanızda azad olun.
Ne kadar ki ben hayattayım, bacım Zeynep'le işimiz olmasın. Başa kara bağla, ağlama benim gamimde, ağlasan Hüseyin.